Yastı ayaqlıq nədir? Yastı ayaqlıq ayaq tağının formalaşmaması nəticəsində yaranır. 2 yaşından 5 yaşına qədər ayaq tağı normalda formalaşmalıdır. Əgər uşağın ayağı içəriyə doğru atırsa, əyri pəncəliyi varsa, daimi yorğunluqdan əziyyət çəkirsə, belində ağrılardan əziyyət çəkirsə və ayaq ucunda gəzirsə, onda yastı ayaqlığın olmasından şübhələnə bilərsiniz. Yastı ayaqlığın diaqnostikası vizual olaraq, yəni ayaq tağının olmaması ilə özünü biruzə göstərə bilir və rentgenoloji olaraq tam təsdiqini tapa bilir. Ümumiyyətlə, yastı ayaqlığın 4 forması vardır və ağırlıq dərəcəsi onun dərəcəsindən asılı olaraq artır. 4-cü dərəcə ən ağır formasıdır. Yastı ayaqlığın səbəbləri raxitik, travmatik, statik və ya paralitik ola bilər. Raxitik yastı ayaqlıqda sümük sisteminin tam inkişaf etməməsi və zəifliyi nəticəsində, travmatik hər hansı bir travma nəticəsində, statik yastı ayaqlıq isə ağır çəkim ayaqlara daimi təzyiqi nəticəsində yarana bilər. Paralitik yastı ayaqlıq isə əzəllərin tam inkişaf etməməsi və atrofiyası nəticəsində yarana bilir. Yastı ayaqlığın müalicəsində adətən supinatorlara və yaxud da ki, ağır ayaqqabılara, ortopedik ayaqqabılara üz tutulur. Lakin onların müddəti və effekti çox az olur. Çünki əsas səbəb aradan qaldırılmır. Yastı ayaqlığın əsas səbəblərindən biri çanaq sümüklərinin rotasiyası və ya deformasiyasıdır. Burada sizə kömək edəcək üsul osteopatiyadır. Osteopatiya sizi, uşağınızı və yaxud da ki, özünüzü yastı ayaqlıqdan tam effektiv, ağrısız, təhlükəsiz və qısa müddətdə müalicə edəcəkdir.